Salam dostlar, hər kəs böyük plakanda xoş gördük. Dostlar, bugün sizləri Mars token qazandıran bir proqramı tanış edəcəm. Ümumiyyətlə, bu tipli standart proqramlardan fərqli olaraq bu proqram bir balaca fərqlidir. Ona görə bu proqram mənə çox maraqlı gəldiyi üçün qərara gəldim ki, bu proqram barədə ətraflı video çəkib sizləri də həmin proqramla tanış edim. Bəli dostlar, proqramımızın adı Mars'dır. Marscompany.co saytı belədir. Aşağıda linki yerləşdirmişəm. Həmin linkdən daxil olursunuz. Və proqramı telefonunuza yükləyirsiniz. Telefonunuza yükləyəndən sonra təbii ki, həmin proqramı açırsınız. Və burada ilk öncə dostlar sizdə dostlar sign up var. Bu ortadakı buranı tıklayacaqsınız. Qeydiyyatdan keçəcəksiniz. Bura öz e-mail adresinizi yazırsınız. Daha sonra buradan sonluğu nədirsə Gmail'dir, nə bilim, maildir, nədirsə onu seçirsiniz buradan. Gəlin bu hesabı ki seçdik, tutaq ki. Daha sonra buranın verification regius buranı tıklayırsınız. Sizin göstərdiyiniz elektron ünvana kod gəlir. Həmin kodu bura yazıb verifi tıklayaraq qeydiyyatdan keçirsiniz. Qeydiyyatdan keçəndən sonra daha doğrusu e-mailinizi təsdiqləyirsiniz. E-mailinizi təsdiqləyəndən sonra dostlar burada hər hansı bir nickname qeyd edirsiniz. Daha sonra şifrənizi təyin edirsiniz. Eyni şifrəni aşağı qeyd edirsiniz. Burada first name adınızı, last name familiyanızı yazırsınız. Buradan ölkəni seçirsiniz. Hansı ölkədə yaşayırsınız, həmin ölkənin kodunu seçirsiniz. Bura telefon nömrənizi qeyd edib register tıklamaqla artıq qeydiyyatınızı başa vurmuş olursunuz. Qeydiyyatı təsdiqləyəndən sonra, yəni keçəndən sonra artıq öz akkauntunuza daxil olursunuz. Mən də öz akkauntuma daxil olum. Hər şey sizə ətraflı başa salacağam. Bəli dostlar, mən artıq öz akkauntuma daxil oldum. Dostlar, bura akkauntunuz daxil olanda ilk öncə burada mining start var. Bunu tıklayırsınız və dostlar bunu belə deyim də, gəlin bir daha tıklayaq. Buranı bağlayaq. Bunları indi bir-birisi izah edəcəm. Buranı tıklayandan sonra dostlar hər 8 saat ərzində daxil olub bu miningi tıklamalısınız ki, bu maşın sizə MRS token qazandırsın. Bu da saatlik qazancım yazıb. Bir saatda burada 0-dan 1125 MRS token qazanıram. Saatlik qazancı burada. Daha sonra burada bu almazlar var. Bunlar nə işə yarayır? İndi hamısı barədə sizə ətraflı məlumat verəcəm. Dediyim kimi dostlar, ilk öncə məqsədimiz odur ki, hər 8 saatdan bir tıklayırıq. Və bu maşın bizə daha sonra telefonunuzdan çıxa da bilərsiniz, Wi-Fi söndürə də bilərsiniz, internet bağlantısını ayıra da bilərsiniz. Bu maşın sizə MRS token qazandırmağa başlayacaq. Daha sonra burada aşağıdakı bölmələr var. İndi gəlin onları da bir-birisi izah edeyim. Burada sizin maşınlarınızdır. İndi bu əlavə maşınları necə qazanırsınız, o barədə sizə məlumat verəcəm. Daha sonra ikinci bölmə PET-dir. Bunu bilmirəm burada nə üçündür. Hələ ki benim qarşıma çıxmayıb. Mən özüm də proqramda yeniyəm. Daha sonra story bölməsi var. Burada dostlar gördüyünüz kimi almazlar var. Hər almazdan yaşıl, qırmızı, göy. Bu almazların hərəsindən 20 dənə yığandan sonra draw tıklamaqla hər hansı bir hədiyyə qazana bilərik. Misal üçün mən dünən elədim. Mən burada yeni bir maşın əldə etdim. Bu maşınla artıq mən bu maşını seçməklə mən 72 saatlik mənə aktiv veriləcək. Mən artıq 16 saatdan bir daxil olub tıklaya bilərəm. Yəni burada əlavə sizə hədiyyələr gətirir bu story bölməsindəki draw bölməsi. Daha sonra watch aç vurmaqla, yəni reklama baxmaqla gündə bir dəfə reklama baxmaq olur bu bölmədə. Reklam baxdıqdan sonra hərəsindən sizə 10 dənə verəcək. Qalanları da indi qazanmağın da yolunu deyəcəm. Əlavə necə qazanacaq bunları, bu barədə məlumat verəcəm. Daha sonra event bölməsi var. Burada hərəsindən hər almazdan 30 dənə almalıdır ki, siz nəsə qazanasınız. Bunu da yoxlamamışam. İndi siz səsənizi yoxlayarsınız, mən də yoxlayaram. Məsələn, bir yenilik olsa Telegram kanalımda da bu arada məlumat verirəm. Yəni nə qazansam Telegram kanalımda bu arada məlumat verəcəm. Burada yəqin ki loteriyadır. Yazır ki 20 min puldur. Yəni ki 20 min MRS token bir həcmi var. Yəqin bunların da yəqin loteriya falan udacaq. Bu loteriyadan yer utsaq, loteriya qazanacaq, loteriya utsaq bizə bu MRS tokenindən hədiyyə gələcək bu həcmdən. Neyse, buranı bağlayaq. Belə dostlar, dediyim kimi əlavə bu almazları necə qazanırıq onu da deyim sizə. Burada game var, game start var. Bu game start tıklayanda artıq bu maşını biz özümüz idarə etməyə başlayacaq və daxil olaraq ətrafdakı almazları toplayacaq. Yəni start vurursunuz, sadə bir bölmədir. Ya sağa, buradan sağa sola dönməklə. Dostlar, belə bunu bağlayaq. Sağa sola dönməklə dostlar biz bu almazları topluyoruz. Gördüyünüz kimi qırmızı var, göy var, yaşıl var. Hamısını buradan dostlar topluyoruz. Neyse, bunu özünüz oynayarsınız, bu almazları toplayarsınız və GameStop vurmaqla artıq oyundan çıxırsınız. Artıq maşın özü sizə to. Amma bu maşın öz özünə hərəkət edəndə təbii ki sizə heç bir almaz buradan
yığmır. Aha, bunu da dedim dostlar. Daha sonra ne var burada? Referral kod var. Invite eləməklə. Misal üçün, mən sizə dəvət elədim. Sizə yer mənim dəvət linkimlə qeyddən keçdinizsə, həm siz, həm də mən əlavə olaraq bir MRS token qazanacaq. Eləcə siz dostlarınızı dəvət etməklə əlavə olaraq dostlar, həm siz, həm də ki dəvət etdiyiniz dostunuz bir dənə MRS token əlavə qazanacaqsınız. Burada dost, daha sonra sizin gördüyünüz kimi zəriyyətkanınız var. Bunu da bərpa eləmək üçün burada tıklayırsınız, reklam baxmaqla bunu bərpa eləyə bilirsiniz. Bu da yalnız özünüz sürəndə zəriyyətkanınız gedir, belədində bateriyakanınız gedir. Bunu tıklamaqla reklam baxırsınız, reklam baxandan sonra bunu bərpa eləmək olur. Daha sonra nə var burada? Gəlin daxil olaq. Burada sonra bu proqramın sosial hesabları var. Daha sonra burada nə? Burada qazandığınız valetinizdir. Qazandığınız dostlar coinləri göstərir burada. Əlazda mən buradan çıxartmamışam. İndi çıxartsam o barədə də ətraflı video çəkib yerləşdirəcəm. Narahat olmayın. Da Wallet Connect var. Hələ ki mən bu cüzdanımı bura bağlamaq istəmirəm. Deyə maraqlanıb görüm əgər belə deyim də əgər buradan coin çıxartmaq olursa o barədə dediyim kimi daha sonra cüzdanımı bağlayacağım və o barədə ətraflı video çəkib yerləşdirəcəm bu kanalda. Bu cüzdan bölməsidir, ana bölmədir və nastroyka bölməsi var. Sağ tərəfdə setting bölməsidir. Burada dostlar burada KYK təsdiqlənmək istəyir. Bunu indi eləmək olmur. Yazır ki, dekabrın 21-dən artıq KYK belirlimdə təsdiqlənməsi olacaq. Bu da yalnız əgər siz 100 dənə MRS token qazanırsanız artıq KYK-nı təsdiqləyə bilərsiniz. Odur ki, dostlar, həmin vaxta kimi vaxt çoxdur. Daxil olub MRS token qazana bilərsiniz. Nəsə dostlar, sualınız olsa təbii ki kommentarda bildirin. Cavablandırmağa çalışacağım. Yeniliklərdən xəbərdar olmaq üçün dostlar həm Böyük Pullar kanalına, həm də Böyük Pullar Telegram kanalına abunə olmağı unutmayaq. Video baxdığınız üçün dostlar bir dəqiqə təşəkkürlər. Sağ olun.